Mən sizə Münxin Təhlükəsizlik Konfransı ilə bağlı sual vermək istəyirəm. Biz ümumiyyətlə Prezident İlham Əliyevi debatda görmürük. Bu istisna idi. Ermənistan baş naziri Paşinyanla olan bir debat baş tutdu. Sizin bu debata münasibətiniz? Çox sağ olun, Sevinç xanım. Debata mən də baxdım və deyim ki, əlbəttə, Azərbaycan bu müharibədə haqlı tərəfdir, torpaqları işğal olunmuş tərəfdir, tarix də bizim tərəfimizdədir, hüquq da bizim tərəfimizdədir, ədalət də bizim tərəfimizdədir. Ona görə də əslində tamamilə normaldır ki, Azərbaycanı təmsil edən şəxs bu debatda daha yaxşı görünürdü və prinsipcə İlham Əliyevin dediyi tarixi faktlar, münaqişənin nizamlanması ilə bağlı mövqelər pozitiv idi, doğru idi. Çünki Azərbaycan haqlıdır və bu günlərdə xüsusilə böyük bir kampaniya gedir bu hadisədən istifadə edib ölkənin daxilində İlham Əliyev üçün böyük təbliğat kampaniyası aparırlar. Hardasa başa düşmək olar, başqa heç bir uğur yoxdur, bunu şişirdirlər. Amma bunu demək istəyirəm ki, bəli, deyilən fikirlər doğrudur, tarixi faktlar, həqiqətlər, hüquq bizim tərəfimizdədir, bunlar ifadə olundu, ancaq bu qədər. Bunu çox belə qeyri-adi bir hadisəyə çevirmək lazım deyil və mən də hesab edirəm ki, mənim bir müxalifət partiyası rəhbəri olaraq bu bütün bunları qəbul etməklə yanaşı cəmiyyətin ürəyindən keçən sualları səsləndirmək haqqım və vəzifəm var. Yəni, tarixi həqiqətlərin düzgün ifadə olunması, BMT qətnamələrinə, beynəlxalq hüquqa istinad olunması, Azərbaycanın Xocalı faciəsi ilə bağlı həqiqətlərin ifadə olunması digər sualları aradan qaldırmır. Nəyi mən nəzərdə tuturam mən? Birincisi, bilirsiniz, İlham Əliyev artıq 17-ci ildə hakimiyyətdədir. Durub tarixi həqiqətlərdən indi danışmağın vaxtı deyil. O tarixi həqiqətlər çoxdan danışılmalı idi. Niyə belə tələsib ki? Bunu əvvəlcədən eləmək lazım idi axı. 16 il bütöv hakimiyyətdə olmuş, ondan əvvəl də 10 il atası hakimiyyətdə olmuş, bütövlükdə ailə hakimiyyəti 27-ci ilinə keçmiş bir iqtidar bugün Azərbaycan xalqına minnət qoymamalıdır ki, tarixi həqiqətləri yayır. İndiyə qədər o tarixi həqiqətləri bütün dünya əzbər bilməliydi. Vaxtında bu iş ciddi şəkildə görülməliydi. Heydər Əliyev təzə hakimiyyətə gələndə müəyyən cəhdlər oldu. O zamanı xatırlayan adamlar bilirlər ki, bir neçə dəfə xəritələrlə, filanlarla gedib bir iki gün neçə görüş keçirdi. Amma sonra olmadı. Azərbaycan dövlət səviyyəsində öz haqqını, ədalətli mövqeyini beynəlxalq tribunalardan səsləndirmədi. Həmin o beynəlxalq lobbilərə 10 milyonlarla pul ayrıldı. Amma məsələn, Qarabağ münaqişəsinin bizim istədiyimiz şəkildə, ədalətli şəkildə təbliğatı üçün, o cümlədən Azərbaycan rəsmlərinin dünya mediasında konseptual çıxışlarının təşkili üçün istifadə olunmadı. Buna görə hesab edirəm ki, Azərbaycan hakimiyyəti bunun məsuliyyətini daşımalıdır və biz bunu bu gün də ifadə eləməliyik. 26 ildən sonra hakimiyyətə pencəyimi çiynimə salıb gedib Qarabağ münaqişəsini həll edib gələrəm deyən bir iqtidar bizə indi deyə bilməz ki, mən həqiqətləri hələ yaymaqla məşğulam. İndi Qarabağ məsələsinin indiyə qədər həll olunmamasının cavabını vermək zamanıdır. Məsuliyyətini daşımaq zamanıdır. İndi həqiqətləri yayıram deməklə bu məsuliyyətdən yayınmaq olmaz. Bax, bunu mən ifadə eləməliyəm. İkincisi, İlham Əliyevin qurduğu sistem Azərbaycan cəmiyyətini susturub. Niyə bu həqiqətləri bir İlham Əliyev danışmalıdır? Əslində, Azərbaycanda normal vətəndaş cəmiyyəti olsaydı, normal Azərbaycan mətbuatı, müstəqil mətbuatı inkişaf eləmiş olsaydı, müxalifətin əl-qolu bağlanmasaydı, məsələn, bir müxalifət partiya sədri olaraq 16 il mənim pasportum əlimdən alınmasaydı, görün, nə qədər adam gedib bu həqiqətləri danışardı ki? Azərbaycanlı politoloqlar, Azərbaycanın müstəqil mətbuatının təmsilçiləri, köklü, bacarıqlı, qeyri-hökumət təşkilatlarının təmsilçiləri, müxalifət liderləri,
gedib Xocalı ilə bağlı nə danışacaqlar? Həqiqəti deyəcəklər də. Qarabağ münaqişəsinin tarixi, hüquqi aspektləri ilə bağlı nə danışacaqlar? Həqiqətləri deyəcəklər. Amma onların heç biri yoxdur. Hamının əli qolu bağlanıb. Ölkə böyük bir həbsxanaya çevrilib və bir adam ancaq danışa bilir. Bəs bunun məsuliyyətini kim daşımış olsun? Nəhayət, Azərbaycan hakimiyyətinin başçısı İlham Əliyev uzun illər bu mövzuda danışanda iki mühüm tezis irəli sürər. Bütün bir nəsillər o tezislərlə yola verilir. Aldadılıb. Nə idi bu tezislər? Bir, İlham Əliyev bir neçə il bundan qabağa qədər, bu sonuncu iqtisadi böhrana qədər hər zaman Qarabağ münaqişəsindən danışanda deyərdi ki, zaman bizim xeyrimizə işləyir. Biz belə inkişaf eləyəcəyik, bizim nə bilim, hərbi büdcəmiz Ermənistanın büdcəsindən böyükdür. Zaman bizim xeyrimizə işləyir, Ermənistan blokadadadır və heç bir inkişafı yoxdur, acından öləcəklər və s. və ilaxır. İndi deyə bilmir. Bilirsiniz, niyə görə deyə bilmir? Çünki faktlar ortadadır və onlar negativdir. Bəli, Ermənistanın nə nefti, qazı yoxdur, həm də qismən blokadadadır. Yəni, bizim tərəfimizdən, Türkiyə ilə demək olar ki, amma buna baxmayaraq, Ermənistan özünə görə, öz miqyasına görə, əhalisinin sayına görə, bu şəraitinə görə inkişaf eləyir. Və əksər göstəricilərə görə müqayisələr heç də ürəkaçan deyil. Və indi artıq İlham Əliyev bu arqumenti istifadə eləyə bilmir. Artıq əvvəlki illərdə olduğu kimi deyə bilmir ki, bəli, siz gəlib torpaqları işğal eləmişsiniz, amma özünüz məhv olmuşsunuz. Deyə bilmir ki, siz Rusiyanın burada forpostusunuz, əvvəl deyərdi. Çünki indi Azərbaycanın hakimiyyəti özü çalışır Rusiyanın forpostu olmağa. Ermənistan isə Avropa Birliyi ilə də sazişi imzalayıb, Rusiyanın da bütün dəstəyini alıb, dünyanın bütün qütblərinin dəstəyini alıb. Təsəvvür eləyin. İndi ona görə artıq o arqumentlər yoxdur. Əvvəllər İlham Əliyev belə tədbirlərdə, belə çıxışlarında həmişə axırını gətirib çıxarardı. Lazım gəlsə, biz hərbi yolla da məsələni həll eləyərik. Lazım gəlsə, Azərbaycan ordusu problemi həll eləyər. İndi yenə də artıq o ritorika yoxdur. Niyə görə yoxdur o ritorika? Əlbəttə, biz başa düşürük. Azərbaycanın hazırki vəziyyəti böyük savaşları çətinləşdirir. Xüsusilə də Azərbaycanın hərbi, siyasi, sənaye baxımından, silahlanma baxımından Rusiyanı himayə eləyən, Rusiyanın himayəsində olması, Ermənistanın himayədarının asıllığında olmağı bizim imkanlarımızı məhdudlaşdırır. Baxın, məlum aprel döyüşlərindən sonra mən bu günləri rast gəldim Rusiya mətbuatında təhlillər var. Demək, bu Münhendə keçirilmiş debatın təhlilləri var və orada ekspertlər xatırladırlar ki, 2016-cı ilin aprel döyüşlərindən sonra Ermənistan hərbi imkanlarını xeyli artırıb. İskəndər raketləri, Su-30M təyyarələri, qırıcı təyyarələri, Smerç sistemləri, bütün cəbhənin perimetri üzrə gecə-gündüz effektiv müşahidə kameralarının quraşdırılması və s. Orada onu ruslar çox yaxşı yazıblar, özləri bilirlər hansı şəraiti yaradıblar Ermənistana. Və onlar izah edirlər ki, aprel döyüşlərindən sonra Ermənistanın hərbi imkanları Rusiyanın köməkliyi ilə xeyli dərəcədə artırılıb. Və açıq şəkildə deyirlər ki, birdən Azərbaycanla Ermənistanın arasında hərbi münaqişə olsa, Rusiya Cənubi Qafqazdakı yeganə strateji müttəfiqini heç cür gərək imkan verməsin məqlub olmağa. Baxın, neçə müddətdir bu millətin başını aldadırlar. Putin 5 rayonu boşaldır. Putin 7 rayonu boşaldır. İlham Əliyevlə Putin razılığa gəlir. Paşinyana qarşı belə əməliyyat olacaq. Əziz həmvətənlər, əziz tamaşaçılar, siz bu hökumət saytlarından nə qədər oxumusunuz bu mənasız, ucuz xəbərləri? Və axırda nə olur nəticəsi? Ermənistanla Rusiyanın arasında görünən o zahiri ixtilaflara baxmayaraq, həlledici məqamda yenə silahın müasirini özü də öz pulu ilə Ermənistana verir. Bizə verdiyi silahı da dediyinə görə etibarsızdır. Və Rusiyalı politologlarda, hökumətə yaxın politologlardan söhbət gedir. Rusiyada avtoritar hakimiyyətdir, necə Azərbaycanda o ştatdır, hökumətin sözünü deyən politologlar var, Rusiyada da elədir. Həmin adamların dili ilə də deyir ki, birdən hərbi əməliyyatlar başlasa, biz öz strateji müttəfiqimizi seçib onu müdafiə eləyəcəyik. Ona görə baxın,
ölkənin iqtisadi vəziyyətinin pisləşməsi, daxildə siyasi vəziyyətin gərginləşməsi, hərbi sənaye baxımından Rusiyadan asılılıq, beynəlxalq aləmdən təcrid olunma artıq İlham Əliyevə imkan vermir, əvvəlki leksikonla danışsın. Lazım gəlsə ritorikası artıq yoxdur, əziz həmvətənlər. Biz bunların hamısının fərqində olmalıyıq və Azərbaycan hakimiyyəti buna görə biz Azərbaycan vətəndaşlarına cavab verməlidir. Yoxsa ki, 26 il torpaq düşmən tapdağı altında Qarabağdan bütün bir nəsil yetişib ki, heç Qarabağın görməyiblər, xatırlamıyorlar artıq. Neçə illər ərzində bütün bir nəsil yetişib. İnsanlar vətənlərindən didərgin düşüblər. Bu vəziyyətə adaptasiya olunublar, alışıblar müəyyən mənada. Və Azərbaycanın əlindən tarixi fürsətlər gedib. Bir anlıq düşünün ki, Azərbaycan normal idarə olunsaydı, indi biz harada olardıq? İndi bizim hansı imkanlarımız olardı? O fürsətlər qaçırılıb, neft pullarının başına daş salıblar. Və bütün bunlardan sonra İndi gedib deməli Azərbaycanın tarixi ilə bağlı müəyyən həqiqətləri ifadə eləməklə hər şey gözəldir, biz hər şeyi elədik, indi yığışın deməli hamılıqla bizə minnətdarlıq bildirin demək olmaz. Və yeri gəlmişsən, mən baxıram və deməli müşahidə edirəm ki, təkcə indi hökumət nümayəndələri yox, haradasa onları mən başa düşürəm. Yeni Azərbaycan Partiyasının rəsmiləri, hökumətin təmsilçiləri, onlar təbliğ edirlər bu çıxışı, böyüdürlər, şişirdirlər, ətrafında kampaniya qururlar. Başqa heç bir işləri yoxdur axı, onları mən başa düşürəm. Amma müstəqil kimi özünü göstərənlər, hətta müxalifət kimi özünü göstərən bir çoxlarının da əlinə sanki fürsət düşüb ki, legitim bir səbəb var, burada yaxşıca hökumətə yaltaqlanmaq olar. Elə şey yoxdur, düzü düz demək lazımdır, əyri-nəyri demək lazımdır. Bəli, mən də çıxışımın əvvəlində qeyd elədim. İfadə olunmuş fikirlər doğrudur, çünki Azərbaycan haqlıdır. Amma bununla Azərbaycanın dövlət başçısının Qarabağ siyasəti ilə bağlı məsuliyyəti artıq bitmiş deyildir. Təşəkkür edirəm sizə, Əli bəy. Mən sizləcərimizə xatırlatmaq istəyirəm ki, izlədikləri yerdə qalsınlar və bəyənsinlər, paylaşsınlar və fəal iştirak etsinlər. Əli bəy, mən təşəkkür edirəm ki, siz bu məsələdə hakimiyyətin, ümumiyyətlə bu danışıqları monopoliya götürməsinin təsirini də vurğuladınız ki, bu cür Qarabağ təşviqatında nə qədər bizim ziyalılarımız, parlaq beyinlərimiz, o cümlədən müxalifətdə təmsil olunan Cəmil Həsənli kimi, Milli Şuranın sədri kimi, tarixçi professorlarımız, jurnalistlərimiz, vətəndaş cəmiyyətinin üzvləri bu lobiçilikdə iştirak edə bilərdi və əlbəttə biz növbəti dəfə bunun baş verməməsi, məsələn, sizin heç ölkəni tərk edə bilməməyiniz, 17 ildən bəri pasportunuzu belə ala bilməməyinizin təsirini göz önünə alanda nə qədər itirdiyimizin bir daha fərqində oluruq. Amma biz ümumiyyətlə İlham Əliyevi debatda görmürük və onun bu debatda çox həyəcanlı olması, qızarması və s. Sizcə debat Paşinyanın Ermənistanda etdiyi kimi çoxsaylı müsahibələr verən bir dövlət başçısı olsaydı, sizinlə, digər siyasətçilərlə, vətəndaş cəmiyyəti üzvləri ilə bu cür debatlar olsaydı, müsahibələrin sayı çox olsaydı, bugün durum necə olardı? Çox ciddi məsələyə toxunursunuz, Sevinç xanım. Deməli, artıq çox müşahidəçilər bunu hiss ediblər. Başqa cür ola da bilməzdi. İlham Əliyev çox həyəcanlı idi. Çünki görün, neçə müddətdir dövlət başçısıdır, amma heç vaxt açıq publika qarşısına çıxmayıb axı. Müsahibə verəndə həmişə bilib ki, ona nə sual verəcəklər. Heç vaxt rəqibləri ilə debat aparmayıb. Heç zaman açıq polemikalarda olmayıb. Ona görə də baxmayaraq ki, müəyyən qədər hazırlaşmışdı və mövzu da elə mövzudur ki, orada açığı gözlənilməyən bir məqam yoxdur. Bunu açıq ifadə edək. Yəni, prinsip etibarilə mən onun çıxışını kiçiltmək üçün demirəm, amma istənilən bir adam həmin Qarabağ münaqişəsi ilə bağlı Azərbaycanın haqlı mövqeyini, tarixi, hüquqi, siyasi, reallıq, humanitar aspektlərindən müəyyən qədər az çox oxumuş bir adam hazırlaya bilər, hazırlaşa bilər, bilir ki, belə bir polemik olacaq. Amma buna baxmayaraq yenə də həyəcanlı idi. Niyə görə? Sizin dediyiniz kimi. Axı, niyə görə bu ölkəni bu şəkildə böyük bir həbsxana kimi idarə edir adam? Niyə bizimlə debata çıxmır? Çıxsın bizimlə debata. Nə vaxta qədər bizimlə debatı polis aparacaq? Özü çıxsın ortalığa. Bizimlə danışsın. Haqsız olduğumuzu sübut eləsin bacarırsa. Bizim suallarımıza cavab versin.
Onsuz da biz bu sualları səsləndiririk. Onsuz da bu həqiqətləri deyirik. Bəli, mən onsuz da dedim və nə qədər adam baxır burada. Hələ nə qədər adam da baxacaq. Onlar gördülər ki, mən ciddi suallar qoydum. Bax, elə həmin o Münhendəki çıxışla bağlı ciddi suallar qoydum. Soruşdum ki, nə ilə bağlıdır bu ritorikanın dəyişməsi? Deməli, bəs zamanında bu millət yola verilirdi. Nə idi o lazım gələrsə ritorikası? Niyə görə indi yoxdur ritorika? Necə oldu bəs o zaman Ermənistanın əleyhini işləyir, Azərbaycanı gücləndirir ritorikası? Niyə bəs olmadıq? Niyə güclənmədik? Niyə bu gündə biz intiharlarla mübarizə aparırıq? Uşaq pulu dərdi çəkirik? Nə baş verdi? Niyə bunları bacarmadı? Niyə bu neçə illərdə Azərbaycan Rusiyanın hərbi sənaye kompleksindən asıllığını aradan qaldırmadı? Baxın, nə qədər ölkənin münaqişəsi var bizə bənzər. Gürcüstan hərbi sənaye baxımından Rusiyadan ayrılmayıb mı? Ukrayna Rusiyasız keçinmir mi hərbi sənaye baxımından? Biz niyə görə 5 milyard dollarlıq Rusiya silahı gətiririk, keyfiyyət nədir, əmin deyilik. Özləri rəsmən deyirlər ki, yararsızdır. Və biz həmin o böyük bir savaş üçün özümüzü çətin bir vəziyyətə salmış oluruq. Niyə görə? Bunların cavabı verilməlidir onsuzsa. Niyə görə çıxmasın mənimlə, başqa müxalifət liderləri ilə, açıq danışmasın, izahı varsa izahını verməsin, həm də bir təcrübə toplasın. Axı sabah da var, başqaları ilə də debat ola bilər. Ona görə də hesab edirəm ki, əlbəttə ki, həmin bu çıxışdan ortaya çıxan sualların biri də bundan ibarət idi. Siz çox haqlısınız bu sualı qaldırmağa və mən də fürsətdən istifadə edib deyirəm ki, mən də debat istəyirəm. Niyə Paşinyanla olar, mənlə olmaz? Mən də bu ölkədə 10 minlərlə, 100 minlərlə insanı təmsil edirəm. Bizim ciddi suallarımız və iradlarımız var. Bizim ciddi məsələlərlə bağlı izahat tələblərimiz var. Çıxaq debata. Bütün bu məsələlərlə bağlı mövqeyimizi xalq görsün. Mənim də suallarıma cavab vermən lazımdır. Niyə Paşinyanın suallarına cavab verirsən, mənim yox?